Hesap edirəm ki, yəqin ki, bu universitetlər səviyyəsində, institutlarda da maaşlar bərabərləşə bilər. Bu isə gənc alimlərin bizim universitetlərdə qalmasına çox kömək edə bilər. Çünki biz hər addımda gənc alimlərin bizim institutlardan başqa şirkətlərə, neft şirkətlərinə, digər şirkətlərə getməsini görürük. Hər gün demək olar ki, 2-3 bizim gənc alimimiz akademiyanın sıralarını tərk edir sırf maliyyə məsələlərinə bağlı olaraq. Yəqin ki, bu belə bir addım bu məsələnin də hər gündə bizə müəyyən dərəcədə köməklik göstərəcəkdir. Bir də mən sadəcə olaraq bir maraqlı məqamı orada tuta bilmədim. O da bu elmin kurasiyası məsələsidir. Yəqin ki, belə yeni yaranmış agentliyin elmi mükəmməl səviyyədə idarə eləməyi, birləşdirməyi, kuratorluq etməyi biraz çətinlik yaradı bilər. Bəlkə burada akademiya ilə bir məsləhətləşməyə bir ehtiyac var ki, akademiyada heç olmasa ictimai səviyyədə bölmələr fəaliyyət göstərsin. Necə ki, İsrail Universitetində, Qazaxıstan və dünyanın bir çox universitetlərində bu bölmələr ictimai səviyyədə fəaliyyət göstərirlər. Və onlar bundan çox böyük faydalar əldə edirlər. Çünki bu, bütün bu elm sahələrində çalışan insanların bir birləşdiyi sanki bir yer olacaqdır. Və burada dövlətdə, məsələn, biz təkliflərlə də çıxış edə bilərik ki, hansı istiqamətlər prioritetdir. Onları tək bir institut, yəqin ki, ya da agentlik müəyyənləşdirmək çox çətin olar. Hesab edirəm ki, belə bir akademiya məsləhətləşib, heç olmasa akademiyanın tərkibində bölmələrin saxlanması haqqında ictimai səviyyədə də olsa çox əhəmiyyətli olardı.